Ağstafa rayon Heydər Əliyev mərkəzində Azərbaycanın milli qəhrəmanı Alı Mustafayevin 70 illiyi qeyd edilib. Mərasim iştirakçıları əvvəlcə Alı Mustafayevin xatirəsinə həsr edilmiş kitab sərgisi ilə tanış olublar. Daha sonra mərkəzin geniş zalında dövlət himni səsləndirilib və şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Təqdimat mərasimində çıxış edən ssenarist və rejissor Kəmalə Musazadə milli qəhrəman, telejurnalist, publisist, şair Alı Mustafayevin xatirəsinə həsr edilmiş Alı Zirvəsi sənədli filmi haqqında iştirakçılara məlumat verib və daha sonra ekran əsəri nümayiş etdirilib. Bu 2010-cu ildən başlayaraq Mədəniyyət Nazirliyinin Kinematografiya Şöbəsinin Sağlamə Studiyasının Azərbaycanın Milli Qəhrəmanları silsiləsi çərçivəsində 100-dən çox Milli Qəhrəman haqqında film çəkilib. Bu filmdə Alı Zirvəsi filmi də həmin o silsilə çərçivəsində çəkilib. 5 il öncə Alı Mustafayevin 65 yaşı tamam olan vaxtı mən bu filmi artıq əsəyə gətirmişdim və Qazaxda, Bakıda, Tovuzda, Ağstafada 65 illik yubileyini təşkil eləmişdik. Filmin çəkilişi Qazaxda, Tovuzda, Bakıda, Ağstafada olub. Bugünkü tədbir də Alı Mustafayevin 70 illik yubileyi münasibəti elədi. Mən yenicə yaratdığım Milli Kino Mərkəzinin xətti ilə təşəbbüs elədim. Və 14 apreldə Alının 70 yaşı tamam olan gün Qazax rayonunda Ədəbiyyat Muzeyində çox möhtəşəm bir yubiley tədbiri oldu. Bugün burada keçirilir. Sabah birisi gün Gəncə və Yevlaqda olacaqdı. Sonra Bakıda oxuduğu dövlət, Bakı Dövlət Universitetində keçiriləcək. Alının və Alı kimi minilərlə şəhidlərin qanı yerdə qalmadı. Çünki 44 günlük zəfərdə Alı və Alının timsalında Azərbaycan şəhidlərinin qanı alındı. Alı Mustafayev haqqında, yəni öz qardaşım haqqında ürək dolusu danışa bilərəm. Çünki o elə uşaqlığından vətənpərvər doğulmuşdu. Elə rayonumuzda, kəndimizdə yaşayan vaxtı həmişə vətənpərvər şeirlər yazardı. Vətənpərvərlik haqqında poeziyalar, qəzəllər yazardı. Elə də davam eləyə-eləyə ölmə getdi. Alı vətənimiz üçün öldü. Torpaqlarımızın cəmliyi üçün öldü, bütövlüyü üçün öldü. Nə deyə bilərəm, bütün şəhidlərimiz mənim qardaşımdır Alı ilə bərabər. Alı öz qələmi ilə, öz kitabı ilə, öz hünəri ilə Qarabağa neçə dəfələrlə səfər eləmişdi, neçə dəfələrlə ermənilərlə danışıqlar aparmışlar torpaqlarımız üstündə. Qarabağda Alı iki dəfə vertolyot qəzasına uğradı. Axırıncı ki, üçüncü dəfə Alı vertolyotda həlak oldu bir neçə dövlət nümayəndələrindən. Allah hamısına rəhmət eləsin. Adı sanlı oğlanlar, dəyərli kişilər öldü orada. Nə deyim, dövlətimiz sağ olsun, rəhbərlərimiz sağ olsun. Qardaşıma yüksək ad verdilər, özünə layiq olan ad. Minnətdaram prezidentimizə. Filmdə həmçinin milli qəhrəmanın telejurnalist kimi vaxtı ilə aldığı müsahibələrindən də bir neçə kadrlar nümayiş etdirilib. Qeyd edək ki, peşə borcunu ləyaqətlə yerinə yetirən Alı Mustafayev 1991-ci il noyabrın 20-si Xocavənd rayonunun Qarakənd kəndinin yaxınlığında Ağdam rayonunun Mərzili kənd ərazisində erməni hərbiləşdirilmiş dəstələri tərəfindən vurulan Azərbaycan hərbi helikopter hadisəsində həlak olub. O, 1991-ci il fəaliyyətinə görə ilin ən yaxşı jurnalisti mükafatı atına layiq görülüb. Ölümündən sonra Alı Mustafayev və Azərbaycan Respublikasının prezidentinin 6 noyabr 1992-ci il tarixli 294 sayılı fərmanı ilə Azərbaycanın milli qəhrəmanı fəxri adı verilib. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Rüfət Dağıyev, Ağstafa.